Kitablar bilinməməkdir. Onlar bizi zərrə-zərrə bilik xəzinəsinin sirlərinə açır. Beləliklə də ömrümüzü daha mənalı edirlər. Şair demiş, kitabsız bir ömrün nə mənası var? Hər bir insan kitab oxuduqca kamilləşir, həyata baxışı dəyişir. Mən də çoxlu kitab oxuyub bilik xəzinəsinin sirlərinə daha dərindən yiyələnmək istəyirəm. Kiçik yaşlarımdan valideynlərim və müəllimlərim məndə kitablara böyük maraq oyatmışlar. Buna görə də bütün fənləri dərindən öyrənməyə səy göstərirəm. Bədii kitabları da çox sevirəm. Müxtəlif xalqların ədəbiyyatından seçilmiş əsərləri sevə-sevə mütaliə edirəm. Oxuduğum kitablardan diqqətimi ən çox çəkən Dağın Şairimiz Nizami Gəncəvinin həmsəsinə daxil olan Sirlər Xəzinəsindən Kərpic Kəsən Kişinin Dastanı şeiridir. Bu əsərdə şair əmək adamlarını dərin məhəbbətlə təsvir etmiş və əməyə yüksək qiymət vermişdir. İş insanın cövbəridir, işləməyən dişləməz, əmək xoşbəxtliyin açarıdır və s. kimi hikmətli kəlamlar bu əsərdə öz əksini tapmışdır.